Göygöl rayon mərkəzi xəstəxanasında Azərbaycan Respublikası Səhiyyə Nazirliyi Elmi Tədqiqat Hematologiya və Transfüziyologiya İnstitutunun təşəbbüsü rayon icra hakimiyyətinin dəstəyi ilə talasemiya və hemofiliya kimi qan xəstəliklərlə əziyyət çəkən xəstələrə qan vermə aksiyası keçirilib. Bu aksiyada 150 nəfərdən artıq insan iştirak edib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin təsdiq etdiyi hemofiliya və talasemiyadan əziyyət çəkən uşaqlara qayğı dövlət proqramına uyğun olaraq keçirilən aksiyada rayonda fəaliyyət göstərən bütün idarə, müəssisə və təşkilatların işçiləri, gənclər, o cümlədən ictimaiyyətin nümayəndələri yüksək həvəslə və könüllü olaraq iştirak edərək qana ehtiyacı olan insanların köməyinə çatmaq üçün bu nəcif və humanist xarakterli aksiyaya qoşulublar. Bahadır Eyvazov adına Elmi Tədqiqat Hematologiya və Transfüziyologiya İnstitutunun nəzdindəki Mərkəzi Qan Bankı tərəfindən ezam olunan xüsusi tibb briqadasının həkim hematoloqları tərəfindən hər bir donorun sağlamlığı öncədən müəyyən olunub. Onlardan qan analizi götürülərək sağlam olub olmamaları müəyyənləşdirilib. Aksiyada 150 nəfərdən artıq insan iştirak edib. Yığılan qan nümunələri Respublika Mərkəzi Qan Bankına göndəriləcək və irsi qan xəstəliklərinin müalicəsində istifadə olunacaq. Həmin bu yığılan qan göndərilir Respublika Qan Bankına. Respublika Qan Bankından isə kimlərə ehtiyacdır? Yəni ən çox irsi qan xəstələrinə, talasemiya mərkəzinə göndərilir bu qan. Əvəzsiz olaraq xəstələrə il ərzində bir neçə dəfə həmən qan köçürülür. Bu qan vermə aksiyasında istər rayon ictimaiyyəti, istərsə də tibb işçiləri könüllü prinsip əsasında iştirak edirlər və əvvəldədən həmin insanların sağlamlığı həkimlər tərəfindən yoxlanılır. Əgər həmin vətəndaşlarda digər xəstəliklər olmasa, həmin vətəndaşlardan qan götürülür. Hər bir vətəndaşdan 200-300 mililitr qan götürülməklə bu prosedura davam etdirilir. Bu birinci dəfə deyil, hər il olduğu kimi bu ildə Göygöldə bu tədbir geniş şəkildə həyata keçirilir. İştirakçılar qan xəstəliklərindən əziyyət çəkən uşaqlar üçün könüllü qan verməyin xeyirxah və savab işi olduğunu bildirib, belə aksiyalarda yaxından iştirak etməyin vətəndaşlıq borcu olduğunu qeyd ediblər. Jalə Bayramlı, İlham Məmmədzadə, Səs TV, Göygöl.